Mən Valı, Rəhmanov Valı, 85-ci ildə anadan olmuşam. Yanvarın 12-sində. Özüm Betimxanada böyümüşəm. 2000-ci ildə çıxmışam Betimxanada, gəlmişəm bu məhəllədə qalmışam. Pardon, hansı məhəllədə? Bu məhəllədə. Ərazi olaraq? Rəhmanov ərazisində, bura. Bina 43. Məhəllənin cəmatı mənə kömək edir, qalmışam, klişələrdə böyümüşəm özüm. 2007-də ailə qurmuşam. 2007-də ailə qurmuşam, köçmüşəm bura. Binanın cəmatı kömək edir, bura dikiblər edir, köçmüşük bura. İndi də 4 dənə uşağım var, qız uşağım var. Hər ayəcə yazırlar, Məlbək xanımda yazmışam, hər yana yazmışam, heç nə cavab vermiş. Sosial yardım, orada sosial yardım yazdım. Cavab yardım, üstə kişi sosial yardım. Dedim, niyə, içərdən ayəcə yazdım, niyə? Dedilər, sən dövbə işində işləməlisin. Mən dövbə işində işləmədim. Demişəm, işləyir, mən hər dövbə işində işləsəm, sosial yardım edirəm. Mən nə etdim, maşını yürürəm. 4 dənə uşağı saxlayıram. 2 dənə böyük qızım gedir məktəbəzi, yeki qızlar. Təsirə bilmirəm, 4 dənə mum paltarlığa var, 4 dənə uşaq. Özür gözü, betondur bura. Qışlar bura damırdı, baş, su içində idi. Cəmaat kömək edir, yığdı, düzəltdik. Mən çox qarab Meyvə xanımdan xahiş edirəm, bizə kömək edirsin. 4 dənə uşaq qalmış biz qərəcləri. Heç sən işimizə, heç sən bax, hara gedirik, baxan yox işə. O dərdimiz budur bizim. Ailədə tək siz işləyirsiniz ailədə yoxsa? Yox, mən nə mərzim işləyirəm. Yoluşun da işləyirəm, körpə uşağı bura baxırım. İki nə böyüklər məktəbə gedirlər, burada oxuyur. Biri iki də oxuyur, biri üç də oxuyur. Vəzir var, biz də burada gəlmiş. Çox pis. Heç yani, qonşular kömək edir. Qonşular kömək edir. Qonşular var. Qonşularımız var burada, hamımız məni tanıyırlar, kim edirlər, xətmə də çox istəyir. Hamımız kömək edirlər. Yəni, nə qədər boş edir. Bəli, sosial yardım deyir, 4 dənə uşağa verilməkdir, vermirlər bizə. O zaman sosial yardım verirlər, kömək olar da bizə. Buranın partarı var, məktəbə var. Məktəbə gündə bir dənə dəftər alınmadı, o bir şey alınmadı. Biraz edim, çox pisdir. Gördüyünüz evdə yerdə qalırıq, çox pisdir bizə bizə. Çox xahiş edirik. Meyvə xanımlar xahiş edirəm çox. Bizə işimizə baxırız. Qocər Vayqanız Şamalattin qızı 2007-də ailə qurmuşam. Sabirabad rayonuna Bakıya gəlin gəlmiş. Gələndən də Qaracaq toyumuz olub, Qaracaq yaşayır. Qaracaq, yəni bu mənzilə gəlmişsiniz? Bu mənzilə gəlmiş. Buralıqda o vəziyyətdə idi ki, qonşu köməkli gəlib, düzəldiblər üstünü, qapını, pəncərəsini, heç nə yox idi. Belə çox açan-açaqlı vəziyyət idi. İndi də 4 dənə körpəmiz var, hamısı da qız uşağı. Biri 2-də oxuyur, biri 3-də. Birinin 3 yaşı var, birinin də 4 yaşı. Bir qarın aç, bir qarın 4 yaşı. Xahiş edirəm, köməkliyi. Meyirban xanıma da məşgul. Harasın müraciət etmisiniz? Meyirban xanıma cavab gəlməyib, heç bir cavab gəlməyib. Başqa hara? Sosial müdafiə nazirinə? Sosial müdafiə nazirinə eləmişik. Nə cavab gəlib oradan sizə? Getmişik, deyir ki, gedin şovçikin kodunu gətirin. O da bizdə yoxdur. Şovçik yoxdur, qarajda şovçik yoxdur. Siz də məni kim bilir, anasız. Ananı ana başa düşən Meyirban xanım çox xahiş edirəm. Kömək eləm, körpələrin də təhsil olsun. Onunla bir evi eşitcə olsun, çox xahiş edirəm. Çox acınacaqlı həyat yaşayırıq. Körpələrində bir qarın aç, bir qarın tox. Məktəbə ilə heç nələrini çatdıra bilmirəm. İcra hakimiyyətlə müraciət edəmisiniz? Eləmişik, qabul eləmirlər. Görüşünüzü qabul eləmirlər sizə? Yox, yox. Qapılarına da getmişik. Qapıdan qoyulublar, salmayıblar içəri. Kim qovub sizi oradan? Sabuncu rayonunda. Adın bilirsiniz? Yox, o qapıda polis. Qapıcı. Yəni, nə deyib sizi uzaqlaşdırdılar oradan? Deyib bizə müdürümüz yoxdur. Deyir müdürümüz yoxdur. Bir işləbə getmişik, hər şey. Mesələbə getmişik, bizi qapıdan qaytarıb yoxdur, burada yoxdur. Çox xahiş ilə Meyirban xanımdan bizə köməkli gələsin. 2000-ci ildə valiyyət bu məhəllədə yaşayırdı. Yuxarıda bax, Krişada orada yaşayırdı. Sonra da 2007-də köçüb Burato idi. İndi qonum qonşu kömək eləyir, hamısı imkanda. Kimin evində nəsə bir usta işi lazım olur, gəlir, yaxınlaşır. 4 dənə də körpə ilə bu şəraitdə özümüz də çəkdik, gördünüz də. Vəziyyət necə? Xahiş edirik bir aidiyyatı qurumlardan, bir dövlətimizdən ki, bunların körpələrinə, oğlanın sosial yardım problemləri var. Ev görürsünüz, gəldiniz, çəkdiniz, nə vəziyyətlədir? Rütubətli bir körpələr də böyüyüb, bir yardım əlinizə də siz bir köməkliyə eləyəsiniz də. Qonşular da biz hamımız indi imkan daxilində kömək eləyirik. Valiyyə, başqa nə deyə bilərəm? Allah da baxır da bunu belə kömək
yaxşı şeydir. Əl tutmaq əlindən qalır. Köməklik göstərmək lazımdır. Xahiş edir bir tədbir görəsində. Siz də bu qədər başqa nə deyir? Uşaqları var. Bak, bir ildir mən burada işləyirəm. Allah and olsun. Orada bax əlimə nə keçirsə deyirəm məni çıxardıb açsalar da olsun da. Mən bunlara Allah haqqı. Bax uşaqlarla nə bilim pul, zat gətirib verən yemək. Onun qız uşağıdır. Gör harda yaşayır. Sababların gələcəyi var. Sabablar böyüyəcək bu yolla keçən ötən bunlara nə deyəcəklər. Yazıqdırlar. Hökmətin yan pulu yoxdur, öyü yoxdur. Bunlara bir dənə sıxınacaq versinlər, bunlara yardım versinlər. Nə olar, müsəlmanıq da, yəni Azərbaycan milləti də yazıqdılar. Allah, bu şəraitdə heç kim yaşamaz. Allah and olsun, mən sizə bura girəndə gilə-gilə yaş döktüm göydəki bir Allah. Ağladım, sonra da dedim ki, burada məni çıxardıb atsalar da, restoranda çay indi. Bax, əlimə keçəni gətirib verin. Belə də keçəndə, belə də keçəndə. Mümkünsə, hara deyə bilirsiniz, deyin, bunlara bir yardım eləsin.